Dedim görüştüm ya dedim. Dedim ki hazırlayın bu inşaları ya dedim müsaade neyin sözü. Ben yazılar verir. Ben Azerbaycan inşalarının süz güçler 3 sene hadisə əks olunacaq. Əks olunmalı da əsas məsələsi ondan ibarətdir ki, əslində 3 yerdə baş verən Rus ordu qəddarlığı göstəriləcəkdir. Bu da uşaqlara çatacaqdır. Niyə görə bu uşaqlar? Niyə görə uşaqlar özləri, mən demirəm böyle, uşaqlar öz gözləri ilə gördükləri, hiss elədiklərini, nə bilim də ağladıqlarını, niyə? Mübahisə çox böyük mübahisəydi. Çünki müxtəlif istiqamətdə vardı. Ona demirəm, bunu eləməliydi. Təəssüflər olsun ki, orada bu istiqamətdə müəyyən iş görülmədi. Gəldim Bakıya, Bakıda yəni fəal surətdə bu istiqamətdə iş aparmağa başladım. Nə fəal surətdə iş aparmağa başladım? Bir sözlə Təhsil Nazirliyinə, yəni o ya başqa yerlərə müraciət elədim. Niyə görə ki, müraciət elədim ki, bu istiqamətdə bir iş aparılsın, yəni inşa yazıları yazılsın. Yəni minnətdaram ki, oradakı Təhsil Nazirliyinə təşkil elədilər. Bu kitab, belə indi deyəm ki, siz özünüz də bu kiram təbliğində böyük tarixi iş görəcəksiniz ki, əsas məqsəd nədən ibarətdir? Əsas məqsəd ondan ibarətdir ki, uşaqlar bilsinlər ki, Rus ordusu nədir? Uşaqlar Rus ordusunun qurbanları olmasınlar. Bilsinlər hadisələr nədir? Nə baş verir, nədir? Mən hamınıza təşəkkür edirəm ki, bu təqdimata gəlmişsiniz. Və mən ümid edirəm ki, ya ümid eləmirəm ki, mən inanıram ki, siz bunu oxuyucusunuz ki, məsələn, İtbər müəllim, məsəl İtbər siniflər, orada ikincisi mükavlarını yazırlar, məktub yazırlar, deyir ki, mən oturmuşam məşğələ, atam getdi, anam başladı ağlama, atam qayıtmayacaq, biz də düşdü, anamla şeyə, aeroport yoluna ki, atam axtarmalı, deyəcək, belə bir şeylər var da, onu da. Yəni, məhiyyət ondan ibarətdir, sizin siz bu işi davam etdirəcəksiniz və gələcək nəsillərdə bu haqda məlumatlandır. Bir neçə yuxarı sinif şagirdlərinin Qorxulu Yanvar adı altındakı fikirlərini sizlə bölüşəm. Bakı şəhəri Kirov rayonu, indiki Binəqədi rayonu 115 nömrəli orta məktəbin 11B sinif şagirdi Könül Quliyeva yazır. Qara Yanvar. Azərbaycan tariximizin hər daşına qurban olun. Nakam köçən şəhidlərin qeyrətinə qurban olun. Yanvarın 29-undan 20-sinə keçən gecə qanlı şənbə gecəsi. Nə bilərdik ki, həmin gün neçə insan taleyinin sonu imiş. Neçə ailənin bədbəxtliyinin başlanğıcı imiş. O gecə Bakının üzərinə sanki göy üzündən od ələnirdi. Ürəklərdə bir narahatlıq, həyəcan da hiss edilirdi. Amma ağıl, zəka heç cür inana bilmirdi ki, bu gerçəklikdir, bu reallıqdır. Sanki yuxudasan, bütün bu gördüklərin insanlıqdan, haqq ədalətdən uzaq bir mənzərədir, qanlı səhifələrdir. Qara Yanvar, odlar yurdu, doğma Azərbaycan. Qara Yanvar bizə ağır mənəvi sarsıntı verdisə də, eyni zamanda azadlıq ruhumuzu gücləndirdi. İmperializmin sərt üzünü gördük, dərsimizi aldıq. Şəki şəhəri 5 nömrəli məktəbin 11-ci sinif şagirdi Habil Qayalı. Yanvar hadisələri xalqımızın möhkəm silkələdi. Lakin onun belini bükə bilmədi. Xalqımız sabaha inamını itirmədi. Düşməni sevindirmədi. Bizim üçün müqəddəs yer olan qərənfillərin qızıl rənginə,
Şamların işığına qərq olmuş xiyaban xalqımızın əbədi an yerinə, ziyarətgahına çevrildi. Kitabda 20 yanvar hadisəsi uşaqların dili ilə necə yazılır və oxuduqca onların o saf duyğuları burada əks olunur. Hökmə müəllimə, sizi dəvət eləyə gəlin kitabla bağlı oxuyun. Sonra bir neçə istəyirik kitabdan müəyyən uşaqların fikirlərini, kitab oxuyun fikirlərini sizə çatdırar, siz də tanış olun. Baxın ki, doğrudan da uşaqların dilindən çıxan kəlmələr sanki biz böyüklərə bir dərsdir. Bakıdakı 104 nömrəli məktəbin 9A sinif şagirdi Sevinç Dağıyeva həmin gecəni belə xatırlayır. 19-undan 20-sinə keçən gecə Ocaq gecəsi. Bu gecənin dəhşətləri hələ də gözümün qarşısından çəkilmir. Axı həmin gecə mən bu qanlı qırğının cərəyan etdiyi ən qaynar nöqtələrindən biri olan Səlyan kazarmasının yaxınlığında olmuşam. Bu sətirləri yazarkən xəyalən yenə də o gecəyə qayıdır və o həyəcanlı anları bir də yaşayıram. 19-undan 20-sinə keçən gecə saat 23:00-dır. Bir həyəcan, bir talaş içindəyim. Elə bil ki, baş verəcək hadisəni qabaqcadan duymuşam. Hələ də heç nə başa düşmürəm. Bu zaman qapımızın döyüldüyünü eşidirəm. İçəriyə 20-22 yaşlarında 2 nəfər cavan oğlan daxil olur. Onlardan birinin ayağında qan izləri görürəm. Yalnız bundan sonra məsələnin nə yerdə olduğunu anlayıram. Yaralını güllə yağışı altında xəstəxanaya çatdırırlar. Onun xəstəxanaya getməzdən qabaq dediyi son sözləri həyəcansız dinləmək mümkün deyil. Həmin gecə nər oğullarımızdan biri, vətən uğrunda qəhrəmancasına şəhid getmiş Ağa Həsən öz dostuna belə demişdir. Bilirəm ki, öləcəyəm, ancaq özümü xoşbaxt sanıram. Çünki vətən uğrunda canımdan keçirəm. Səndən xahişim budur ki, uşaqlardan müğayət olasan. Həmin gecə torpağımız tanklar altında əzildi, inildədi. Nər oğullarımız qanına qərtan edildi, analarımız, gəlinlərimiz qara geyindi. Bəstələnmiş mahnı yarımçıq qaldı. Neçə ata qəlbi parçalandı. Neçə ana şəhid olmuş övladının üstündə saç yolub fəryad etdi. Neçə körpə ana deyib haray çəkdi. Fəqət vıyıldayan güllər səsləri oldu bu hıçqırığa. Bu hayqırtıya cavab. O gecə doğma Bakımızın küçələri şəhid qanına boyandı. Küçələr boyandı şəhidlərin qanına. Doğma Bakım yas saxlar, igid övladlarına. Öz qızıl ordumuz özümüzə qənim kəsilmişdi. Sükutu tankların gürültüsü, avtomatların şaqqıltısı pozurdu. Doğma Azərbaycan öz şəhid övladlarına matəm tutdu, yas saxladı. Bu cür fikirləri doğrudan da bayaq Hökmə müəllimə də qeyd elədi. Ürək ağrısı ilə eşitmək, oxumaq doğrudan da asan deyil və burada toplaşanlar da müəllimlərdir və biz çalışacağıq ki, bu kitabdan məktəblərdə istifadə edilir. Məncə çox böyük iş görmüsünüz Yusuf müəllim. Çox təşəkkür edirik sizə. Kitabı vərəqlədikcə təkcə Bakı şagirdləri deyil, bütün rayonlardan olan, yəni Azərbaycanın bütün bölgələrindən olan, müxtəlif yaş səviyyəsinə, sinif səviyyəsinə uyğun olan şagirdlərin yazıları, 20 yanvarla bağlı fikirləri bu kitabda toplaşıb. Biz daha təşəkkür edirik Yusuf müəllim. Məncə bu iş 92-ci ildən çox böyük bir vaxt keçib. Amma düzdür, bu kitab indi meydana gəlib. Məncə bu vaxtında olursa daha yaxşı olardı. Amma hər halda olmamaqdansa yenə gec olsa yaxşıdır Yusuf müəllim. Minnətdarıq sizə bir daha bu kitabın yazdığınız üçün. Yəni uşaqların, yəqin ki, aranızda bu kitab əldən ələ gəzərək öz sahiblərini də burada bulacaq. Kimsə öz inşasını burada görəcək. Vaxtı ilə, bəli, vaxtı ilə mən inşa yazmışdım və həmin inşa bu kitabda toplaşıb. Minnətdarıq sizə. Bəlkə iştirakçılardan da kimsə öz sözünü edəcək, onlara da söz verir. Yəni müəllim, buyurun. Buyurun, yəni müəllim. Bir də buradan sözünü sonra gələcək. Buyurun. Əvvəla Yusuf müəllim, təşəkkür edirəm, minnətdaram. Mən çox sevinirəm Yusuf müəllim. Fəxr edirəm sizinlə və sevinirəm. Niyə sevinirəm? Buna görə ki, vaxtilə sizin təlim keçdiyiniz təlimdə olan tələbələrdən biri kimi, burada sizin tələbələriniz çoxdur.
və indi bizi bir yerə yığmışsınız və bir yerə yığdığınıza görə təşəkkür edirəm. Kitabın ərsəyə gəlməyində böyük əməyiniz var, zəhmətiniz var. Bu bir gün, bir saatın işi deyil. Heç cür o bir günə başa gələn iş deyil. İlhamə demişkən 92-ci ildən bu yana 20-33 il keçib. Heydər baba, ildırımlar şaxanda, seller sular şaqqıldayıb axanda, qızlar ona səf bağlayıb baxanda, salam olsun şövkətizə, elizə, mənim də bir adım gəlsin dilizə. Heydər baba, şeytan bizi azdırıb, muhabbeti ürəklərdən qazdırıb, qara günün sərnövüştün yazdırıb, salıb xalqı bir-birinin canına, barışığı bələşdirib qanına. Göz yaşına baxan olsa qan axmaz, insan olan xəncər belinə taxmaz. Amma heyf kör tutduğun bırakmaz. Behiştimiz cehennem olmaktadır. Zilheccemiz muharrem olmaktadır. Döyüşləri saxlayaq, körpələr ağlamasın. Döyüşləri saxlayaq, körpələr ağlamasın. Biz sülhə bir bağlayaq, körpələr ağlamasın. Biz sülhə bir bağlayaq, körpələr ağlamasın. Kimin başındadır taç, kimlər aç, kim yalavac, göyərçin kəklik turaç, körpələr ağlamasın. Kimin başındadır taç, kimlər aç, kim yalavac, göyərçin kəklik turaç, körpələr ağlamasın. Dərdlər var qalaq, qalaq, gedək könüllər alaq. Dərdlər var qalaq, qalaq, gedək könüllər alaq. Biz arxada yaq olaq, körpələr ağlamasın. Biz arxada yaq olaq, körpələr ağlamasın. Kimin başındadır taç, kimlər aç, kim yalavac, göyərçin kəklik turaç, körpələr ağlamasın. Kimin başındadır taç, kimlər aç, kim yalavac, göyərçin kəklik turaç, körpələr ağlamasın, körpələr ağlamasın, körpələr ağlamasın. Sağ olun. Bir daha minnətdarım. Burada bir maraqlı bir Larisa'nın rəfiqəsinin onun haqqında yazdığı bir inşa var. Onu istəyirəm sizə çatdırım. Və bununla bu tədbirimizi yekunlaşdırıb Yusif müəllimin imzasını keçəcəyik. Yusif müəllim öz imzası ilə sizə kitablar təqdim edəcək. Bakı 54 nömrəli məktəbin 7-ci D sinif şagirdi Kəmalə İmamverdiyeva yazır. Bakı kəndlərindən gətirilmiş qərənfillər şəhərin bütün meydanlarının, Dağüstü parkın bütün səki və xiyabanlarını qırmızı xalıya bənzədirdi. Öz halal zəhmətinin məhsulu ilə gecə-gündüz şəhidlərin yarasına çiçək məlhəmi qoymağa çalışan, milyonlarla qərənfilli, pulsuz, parasız gətirib adamlara paylayan Bakı kəndlərinin, əli qabarlı, namuslu övladlarının fədakarlığı qarşısında baş əyildi. Tabutlar bir-bir qərbə indirilir və hər birinin üstündə çiçək təpəciyi yaranırdı. O gün şəhidlər xiyabanında 4 şəhid məktəbli uşaq da dəfn edildi. 2 oğlan və 2 qız. Onların məzarları üstünə qərənfillərlə birlikdə özlərinin məktəb çantası, əl işləri, qalstukları, oyuncaqlar da qoyuldu. 10 nömrəli qəbirdə dəfn edilən Bessantina Vera Lvovna Yahudidir.
İkisi martın, ikisi 1973-cü ildə Bakıda anadan olmuş. Bakı şəhərindəki Qızıl Şərq hərbi şəhərciyində 6 nömrəli evin 31 nömrəli mənzilində yaşayırdı. 258 nömrəli orta məktəbin 11-ci sinif şagirdi imiş. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə hərbiçilərin atəşi başlayan zaman o, kazarmalarla üzbəüz yerləşən evdəki mənzillərdə idi. Güllələrdən biri onun qarnında dəyib ölümcül yaraladı. Çağırılmış təcili yardım maşını hərbiçilərin güllə baranı altında qızı şəhərcikdən çıxartdı. Maşının qabaq şüşəsi və dəmir örtüyü güllələrlə deşik-deşik oldu. Xəstəxanada az qala havalanmış anasının gözləri qarşısında o öldü. Beləcə, yəni bu hissələri oxumaq biraz çox çətindir. İnşallah kitabı siz tanış olarsınız və özünüz oxuyarsınız. Поблизости с ними. Где-то опасно. За моим спиной. Ой, Вова, на виду спокойно. Geç bir belasını. Haydi geç bir. Geç bir. Manu. Yalnızca teşekkür ederim ki Çok sağ olun. bu görüşe geldiniz. Minnətdaram sizə. Bizim borcumuz Ümid edirəm ki, biz daim görüşəcəyik. Daim görüşəcəyik. Müəyyən işlər bir yerdə görüşəcəyik. Çox sağ olun. Minnətdaram.